Cəlilabad rayonunda şəhidlə keçirilən vida mərasimində onun nənəsi ürək tutmasından dünyasını dəyişib. Hadisə rayonun Şiləvəngə kəndində qeydə alınıb. Belə ki, nəşi yeni tapılan vətən müharibəsi şəhidi Leytenant Şükürlü Elvin Azadoğlu ilə bugün yaşadığı kənddəki evində vida mərasimi keçirilib. Mərasim zamanı şəhidin nənəsi ürək tutmasından vəfat edib. Qeyd edək ki, 1997-ci il təvəllüdlü Leytenant Elvin Şükürlü vətən müharibəsinin ilk günlərində Kəlbəcər istiqamətində itkin düşmüşdü. Şəhidin nəşi vida mərasimindən sonra dəfn olunması üçün ailəsinin yaşadığı Bakı şəhərinə aparılacaq və orada dəfn ediləcək.